ABŞ prezidenti Donald Trump 2020-ci ildə keçiriləcək dövlət başçısı seçkilərində ilində yenidən namizədliyini irəli sürmək niyyətindədir. Bunu bazar ertəsi jurnalistlərə Ağ Evin mətbuat katibinin müavini Hogan Gidley deyib. Şübhəsiz ki, o, növbəti seçkilərdə yenidən prezidentliyə görə namizəd aparacaq. Gidley deyib, onun bəyanatının stenoqramını Ağ Ev yayıb. Trump 2016-cı ilin noyabr ayında keçirilən prezident seçkilərində demokrat namizəd Hillary Clinton üzərində qələbə qazanaraq dövlət başçısı olub. O, vəzifəsinin icrasına 20 yanvar 2017-ci ilə başlayıb.